Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Türkiyənin Ailə və Sosial Xidmətlər Nazirliyi arasında əməkdaşlıq memorandumu imzalanıb. Sənədin məqsədi əlilliyi olan şəxslərin, ahılların, müharibə veteranları və şəhid ailələrinin sosial rifahının təmin olunması, uşaqların qorunması, sosial xidmətlərin səmərəliliyini inkişaf etdirməkdən ibarətdir. Ölkəmizdə səfərdə olan Türkiyənin Ailə və Sosial Xidmətlər Naziri Dəriyə Yanıq bir saylı Dost Mərkəzinin fəaliyyəti ilə də tanış olub. Nazirin Dost Agentliyinə gəlişi qurumun 1 milyonuncu vətəndaşa xidmət göstərməsi ilə üst-üstə düşüb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev qonaqla birlikdə dost xidmətlərindən yararlanan 1 milyonuncu şəxsi Nisə xanım Ələkbərovanı təbrik edib, ona təşəkkürnamə və hədiyyələr təqdim ediblər. Qeyd olunub ki, 5 dost mərkəzində 6 ayda 313 min, ümumilikdə isə indiyədək 1 milyon şəxsə xidmət göstərilib, 2025-ci ilə qədər dost xidmətlərinin bütün ölkə ərazisini əhatə etməsi planlaşdırılır.